Ay can, ay can, ay can. Əli müəllim, xoş gəlmisən bizim Balıxana kəndinə. Sağ ol ağalar. Tek sizin de öyle. Opşu bizim kendimiz. Can, hə necədir küftə? Kasdan gör necə bax, özü əraqla nə gedir, ha? Ha ben bu kandili. Ha kandili. Ha. Can, can. Hə necədir? Onun suyu gösəliyir də. Ha, o suyu bazıları bir daha üzr istəyirəm. Xoşdur, xoşdur. O kadar bu tatlıdır ki boğazım göylədi. Daddan eğirəm. Adam vardı küftəni yiyirsən bilmirsən küftə sən yiyir, ya sən küftəni yiyirsən. Burada küftə mən yiyir. Çünkü tatlıdır. Hə, dünyada yoxdur, yer kürəsində. Var yoxdur. Balaxanın ümumiyyətlə tək küftəsi yox, Balaxanın cəmaatı da, əhalisi də, hələ kişilər də, qadınları da, bacılarım, anam, bacım olsunlar. Mən bunlarda, burada mən kətdə o qədər toy oxumuşam ki, ey adı vardı. Ay can, ay can. Hə, mənim dostum, hə. Eləmdən baxmıram. Hə. O da bu kənddə çox olub toyda, mən də çox olmuşam. Rəhmətli Qüdrət, Çingiz vardı. Sonra bizim Vəli Qədimov da Balaxanlıdır. Bəzi insanlar bizim Balaxanlı kəndini bugün belə də yaxşı ki Mehriban xanım gəldi ora qəşəng orada. Yəni ki abadlaşdırdı ora. Balaxanlı olubsa nömrə 1. Can, nömrə bir yeməklər də olub nömrə bir ha. Ay, yeməklər- Yer kürəsində yoxdur ya. Ama yeməklərdə söz ola bilməz. Sağ ol. Bakı yeməyi, də Abşeron yeməyi də qardaşlar. Bunun başqa adı yoxdur. Naneye bax. Nane maşallah, maşallah. Hər küftəyə var, gör necə baxır kasdan, ona bax, göz vurur birbaşa, göz vurur. Özdəki Erzuman küftəsi deyə fikir ver hələ. Erzuman. Hə. Hə, hələ bilir də, ancaq ki bunu Erzuman altı deyirlər, işləsin. böyük küftə Erzumandır. Bax indikilər belə bir xırda-xırda bir şey. Nə olub hələ? Pişinizi ağıl bir küftə belə olar. Əli müəllim, Acan. bir dənə sual verim sizə. Bax.